Daşınmaz əmlakın alqı satqısı, qeydiyyatı ilə bağlı prosedurlar sadələşəcək, əlavə xərclər azalacaq. Daşınmaz əmlakın qeydiyyatı ilə bağlı əvvəllər 4 prosedurun həyata keçirilməsi bir həftə vaxt tələb edirdisə, yeniliyin tətbiqindən sonra bir gün ərzində cəmi bir prosedurla daşınmaz əmlakın qeydiyyatı həyata keçiriləcək. Bu barədə Əmlak Məsələləri Dövlət Xidmətinin Daşınmaz Əmlakın Dövlət Kadastrı və Reyestrinin İdarə Heyətinin sədri Nigar Alimova 2022-2023-cü illər üzrə yol xəritəsinin təqdimatında məlumat verib. Bir pəncərə prinsip əsasında dövlət qeydiyyatı daşınmaz əmlakın bölgü planlarını, ər arvadın ümumi əmlakdakı paya dair şəhadətnamələri, birgə mülkiyyətin paylı mülkiyyətə çevrilməsi barədə razılıq sənədlərini, beh müqavilələrini də əhatə edəcək. Əmlak üzərində hüquqlar əldə edirsinizsə, notariat ofisə siz bir dəfə müraciət eləyəcəksiniz. Həmən ofis notariusu həm əmlak hüquqlardan qeydiyyata alınması ilə bağlı ərizəni də özü sistemdə avtomatik generasiya edərək adəti üzrə daşınmaz əmlakın dövlət reyestri xidmətinin müvafiq strukturuna ötürəcək. Sistemdə həmin ərizə emal olunacaq və siz artıq elektron formada hazır mülkiyyət və yaxud digər əmlak hüquqlarınızı təsdiq edən sənədlərinizi əldə edəcəksiniz.